Hökmdar, 3-cü Amunhotepin süfrəvəziyyəni Apupis Misirin düşmənləri ilə əlbir olduğu, həmçinin hökmdarın, onun xanımının və övladının canına sui-qəst hazırladığı üçün dar ağacından asılacaq. O dar ağacından quşlara yem olduğu müddətə qədər asılı qalacaq. O heç vaxt qərb aləmini görməyəcək və orada əbədi həyat tapmayacaq. O heç vaxt mumyalanmayacaq və həmişəlik olaraq məhv olacaq. Bu fərmandakı əmirlərdən heç biri mənim tək olan Allaha çatmağıma mani ola bilməz. Mən daha sizin gülünc inancınızda deyiləm. Tanrı Amuna nifrət eləyirəm, nifrət! Ağzını yum, kafirin biri kafir! Kəsin onun səsini! Allahdan istəyirəm ki, mənə bu tədrici ölümün çətinliyinə dözmək üçün qüdrət versin. Lənət olsun zalım Tanrı Amuna! Kəs səsini, lənətə gəlmiş! Hələ danışmağa bilir ama! Lənət olsun Alix Mahu və kahinlərə! Lənət olsun Amunhotep və Putifara! Haqqım var. Sənin əvəzinə dar ağacından başqaları asılmalıydı. Çox peşmanam. Peşmanam ki, səni tək Allahlıq dini ilə tanış eləyə bilmədim. Kaş ki, övladlarımı Allahın peyğəmbəri olan Yüzərsiflə tanış eləyə biləydim. Çox şadam. Şadam ki, sizi bu təhlükədən xilas eləyə bildim. Əgər sizin başınıza bir iş gəlsəydi, mən uca Allahın qarşısında günahkar olardım. Hiss eləyirsən, elə bil ki, o gülür. Hə, düzdür, mənə dilə gəlir. Nə məsələdir? Görəsən, niyə gülür? Bilirsən, mənə elə gəlir ki, o ölümdən sonra ən yaxşı yerə əldə eləyəcəyinə inanır. Mən başa düşə bilmirəm. Axı qərbə getməyən, mumyalanmayan adamın ölümdən sonra yeri necə yaxşı ola bilər?
Vaxt gələcək, bu macəranın əsl müttəhəmini darağacının başına yollayacaqam. Alix Mahu və digər kahinlər əməllərinin cəzasını çəkəcəklər. Yola düş. Yüzarsif hardadır? Cənab Yüzarsif. Sənin yuxu yozumun çin çıxdı. Apofisi dar ağacından asdılar. Bilirdim. Sübhdən bu vaxta can onun üçün dua eləyirdim. Qoy Allah onu bağışlasın. Binarus da azad olub, əmirin yanında əvvəlki peşəsinə qayıtdı. Axı bu cür dəqiq yozum necə mümkün ola bilər? Mən gümanıma, ehtimalıma əsasən yozmadım. Yuxunun mənasını açıqladım. Yalnız Allahın izni ilə Apopislə Binarusun yuxularının batini həqiqətini açıqladım. Mən özümdən bir söz deməmişdim. Allah bizim hamımızı və Apopisi bağışlasın. Falçılığı nə cür elədin, Yusarsif? Cadı yoluyla, yoxsa şeytanlarla? Başqaları üçün hidayət nişanəsi olan ayətlər, zalimlar üçün zərər və ziyandan başqa bir şey əmələ gətirmir. Zalim sən özünsən, cadugər, sehirbaz! Mən o qədər də axmaq deyiləm ki, sənin peyğəmbərli iddianı qəbul edeyim. Sən adi bir cadugər falçısan, başqa bir şey deyilsən. Yaxşı, cənab Yüzarsif, cadugərliyindən, falçılığından təzənə xəbər var, ha? Sən neçə illik həbsə məhkum olunmusan? Əbədi! Zavira unutqanlıq evidir. Buradan hələ heç kim asanlıqla tez azad olmayıb. Ninfer, sən tezliklə zindandan azad olacaqsan. Nə dedin? Ümidvaram ki, zindanın zəncirindən qurtuluşun səni şeytanın zəncirindən də azad eləməyə həvəsləndirər. Siz onun nə dediyini eşitdiniz? Kəş ki, Yüzarsifin bu sözü düz çıxmaya və sən əbədi olaraq zindanda qalasan. Əgər bu falçılığın düz çıxsa, sənə iman gətirəcəm. Sənin Misirin ən böyük sehirbaz və cadugəri olduğuna inanacam. Ölülər eşitməzlər. Haqqın xəbəri, doğru söz onların qulaqlarına çatmaz. Əgər haqqın səsini eşitsələr, ya onu arxa çevirər, ya onu sehir, ya da yalan adlandırarlar. Gəlin Apopisin ruhu üçün dua eləyək. Xudavənda, Apopisin ruhunu öz rəhmətinə qərq elə, onu əhv elə, bağışla.
Çıxın! Uzaqlaşın! Uzaqlaşın, murdar quşlar! Uzaqlaşın, alçaq varlıqlar! Uzaqlaşın, murdar quşlar! Nə üçün ərimdən əl çəkmirsiniz? Əl çəkin ondan! Uzaqlaşın, alçaq varlıqlar! Toxunmayın, əl çəkin ondan! Allah and olsun ki, Apophis bu səhnəni yuxuda görmüşdü. Və Yuzarsif ona demişdi ki, bu cür öləcəksən. Rədd olun, murdar quşlar! Niyə ömür gün yoldaşımdan əl çəkmirsiniz? Buraxın onu! Rədd ol! Rədd ol, get buradan! Onun yaşağı salmırsınız. Niyə onun ölüsünə əl çəkmirsiniz? Əmr olunub ki, dar ağasında qalsın. Buradan uzaqlaş! Çıx, get! Yox! Ərimi öldürənlərə lənət olsun. Dağların lənət olsun Alif Mahuya. Amun Hatəbə, Utifara, Apu bizi əlimdən alanların hamısına. Sakit ol, sakit ol. Sən gərək səbirli olasan. Artıq heç nə eləyə bilmərik. Sakitləş, sakit ol. Məhbus Nimferkəptan azaddır. Mən azadam. Mən azadam. Azadam. Azad. Sən böyük cadugarsan, Yuzarsif. Bütün Misirdə tayın bərabərin yoxdur. Sən 12 il bundan əvvəl oğurluğa görə və digər müxtəlif cinayətlərə görə ömürlük zindana məhkum olunmuşsan. Amma Hamun məbədinin kahinləri sənin azadlığını tələb edirlər. Onlar güman edirlər ki, sən islah olmuşsan, pisliklərdən əl çəkib Amun məbədinin xidmətində olacaqsan. Arzu eləyirəm ki, kahinlərin bu istəyi həyata keçsin. Yenə də Yuzarsifin sözü düz çıxdı, gördün? Mənim ona olan imanım və məhəbbətim günü-gündən artır. Bütün bunlar onun peyğəmbərliyinin haqq olduğunun nişanəsidir. Ey Allahın nəbisi,
moizə eləməyəcəksən? Bəzən peyğəmbərlər insanların bəzilərinin hidayətinə heç cür müvəffəq ola bilməyiblər. Ölülər haqq kəlamını eşitməzlər. Əgər eşitsələr belə, ya onu arxa çevirər, ya da onu sehir, yaxud yalan adı qoyarlar. Cənab, nə oldu? Heç nə. Gedək. Hərəkət elə. Cənab, məbədin Nilin kənarında müsadirə elədiyi torpaqların bir hissəsini sahiblərinə qaytardıq. Amma kahinlər yenə də təcavüz və özbaşınalıqlarından əl çəkmirlər. Ölümümə bir gün qalmış olsa da, Amunu və kahinlərini sağ qoymayacağım. Siz niyə bu işin əsl səbəbini araşdırmırsınız? Səhv bu ayının kökündədir. Əsl müşkül Amun və Misirin digər bütlərinə sitayişdədir. Bəndələrinin əməllərinə nəzarət eləyə bilməyən tanrılar, onların öz başlanlığına yol açarlar. Siz bu ayinlərin dəyişilməsi barədə düşünməlisiniz. Amun pərəstlik Misirin qədim inancıdır. Onu belə asanlıqla aradan götürmək olmayacaq. Bir səhvin uzun müddətli olması ona haqq qazandırmır. Nə qədər ki Misirdə bu ayin hökm sürür, öz başlanlıq və təcavüz də o qədər mövcud olacaq. Cənab, mən sizlə bir əqidədə olan cavan bir məhbus tanıyıram. Əgər istəsəz, onu sizin huzurunuza çağıraram. Cənab! Tez olun, saray həkimisini Nuhəni çağırın! Hələsin! Narus bu vaxtacan gərək sizin barənizdə hökmdar Amunhotepə xəbər verəydi. Bəs nə oldu? Bəlkə də unudub. Binarusun bu cür mühüm məsələni unutması mümkündür. Bizim ixtiyarımız həmişə öz əlimizdə olmur. Ola bilər ki, bu sözü demək üçün ona icazə verilməyib. Başa düşmədim. Kim tərəfindən? Yuzar Sifin ondan başqasına əl açmasını bəyənməyən. Bəndələrin ondan qeyrisinə bağlanmasını sevməyən kəs tərəfindən. Binarusu unutqanlığa o da düçar eləyə bilər. Mən nə demək istəyirdim? Kimin barəsində danışmaq istəyirdim? Ah, cavan Amunhotepin halının dəyişməsi ilə hər şey yadımdan çıxdı. Bu nə işdir, Sinuhə? Sən bizim sarayın xüsusi həkimisən, bu işin peşəkarısan. Nə üçün mənim oğlumun dərdinə dərman tapmışsan? Bəzi hallarda həkimlər də xəstəliklərin qarşısında aciz qalırlar. Bu da elə dediyim hallardandır. Cavan Amunhotepin xəstəliyi özündən getmədi, yoxsa huşsuzluq? Bunlardan heç biri. Məndə bunların ikisi üçün də dərman var. Amma onun xəstəliyini təyin eləməkdə aciz qalmışam. Yaxşı, bəs nə edək? Onu sağaltmaq üçün bir çarə tapa bilməliyik.
münasib müalicəni tapana dək əlinizdən gələn eləyin ki, heç bir həyəcan və istirab keçirməsin. Mənə elə gəlir ki, məbədin sehirbazları onu sağalda bilərlər. Mənim sehirbazların müalicəsinə ehtiyacım yoxdur. Lənət olsun onların hamısına, amına, məbədin bütün kahin və sehirbazlarına, hansılar ki, qarın qulluq və soyğunçuluqdan başqa bir şey düşünmürlər. Sən amına və məbədin kahinlərinə hörmətsizlik eləməməlisən. Əsrin xanım, mən heç kimə amun və kahinlərini himayə eləməyə icazə verməyəcəm. Gedin! Nə qədər ki, sarayımızda məbədin Tiyə xanım kimi xəbərçiləri var, heç vaxt məğlub olmayacaqlar. Ey böyük Amun, mənim səndən başqa ümidim yoxdur. Niyə mənə kömək eləmirsən? Məyər mən bu vaxtacan sənin qədəmlərinə nəzir niyaz gətirməmişəm mi? Məyər sənə qızıl sikkələr, bahalı qiymətli hədiyyələr bağışlamamışam mı? Məyər sənə ən dadlı yeməklər təqdim eləməmişəm mi? Bəs nə üçün mənə kömək eləmirsən? Əgər biz bəndələr öz ehtiyacımızı siz tanrılardan istəməsək, bəs hara pənah aparaq? Kimə ümid bağlayaq? Xanım, axı siz Amunun zövcəsi və onun məbədinin ilahələrindənsiz. Amundan başqasına bir bağladığınız halda onun sizə kömək eləyəcəyini necə gözləyirsiniz? Yaramaz! Niyə məni qəzəbləndirirsən? Əgər Amunun hərəmxanasında olsaydım, hər gün kahinlərlə əl-ələ versəydim, onda olardı. Amma yuzarsifi qəlbimə salmaq yasaqdır. Axı kahinlər Amunun xadimləridir. Kəs səsini! Heç nə eşitmək istəmirəm. Baş üstə xanım, əgər hər dəfə məni təhqir eləmək sizi sakitləşdirirsə, qoy elə olsun. Günahkar özün sən. Bu dükkanlı sözlərini qəlbimə sancmaqdansa, məsləhət ver, çıxış yolu göstər. Mən əvvəldən dedim, siz qulaq asmadınız. Niyə Putifarın yanına getmirsiniz? Necə ki, ondan Yuzarsifin zindana salınmasını istədiniz, indi də onun oradan azad olunmasını istəyin. Bəs Putifar soruşmaz ki, niyə görə özün onu həbs elətdirdin, indi də azad eləmək fikrinə düşmüsən. Təkliflərin də elə özün kimidir. Karyana. Bəli, xanım. Eyib məndədir, yoxsa güzgüdə? Mən yaman solğun görünürəm. Xeyr, sizdə deyil, xanım. Biraz bəzənsə solğunluğunuz keçər. Deməli, solğunlaşmışam. Əgər bu solğunluq bu cür davam eləsə, bir gün Yuzarsif azad olanda onun gözündə necə görünəcək? Özünüzü əzab verirsiniz. Siz hələ də Misirin ən gözəl xanımlarındansınız. Cazibədar, cavan və gözəl. Mən daha bu ayrılığa dözə bilmirəm. Nəsə eləmək lazımdır. Yuzarsif səni necə sındırdı? Amma mən gördüm ki, sənə hətta əl belə vurmadı. Sən özün sındın.
Lap mənim kimi. Yadına gəlir, onlar bir-birlərini necə sevirdilər? Bu da yaşayışdı. Ölülərin qərb aləmi bundan daha nəşəlidir. Xanım öz həvəsbazlığı ilə bu evi soyuq və ruhsuz elədi. Sarayın həkimini çağırın. Deyəsən, cənab Putifarın halı yaxşı deyil. Görürəm. Əlimdən nə iş gəlir ki? Onun təbibə ehtiyacı var, mənə yox. Məni görmək onun halını biraz da xarab eləyər. Ürəyiniz yaman nizamsız döyünür, cənab. Gərək şiddətli həyəcan və qəzəbdən çəkinəsiz. Bir müddət istirahat eləməlisiz. Sizin üçün bir neçə dərman hazırlayıram. Hər gün ondan için. Dərmanı düzəldənə dək hərəkət eləməyin. Siz nə edirsiniz, cənab? Axı mən dedim ki, ürəyiniz xəstədir, istirahat eləməlisiz. Məsələn, böyük təbibi Sinuhəyə olan ehtimadıma baxmayaraq, istirahat eləyə bilmərəm. Hərəkət eləmək sizin üçün təhlükəlidir. Sarayı idarə eləmək üçün gecə gündüz çalışmaq lazımdır. Amma müalicəm üçün hansı təyinatı versəz, ona əməl eləyərəm. Mən bu işin məsuliyyətini üzərimdən götürürəm. Sizinlə baş verəcək heç bir hadisə görə cavabdeh deyiləm, cənab. Görürsən, Karyana, dəyirman daşı buğdanı yumuşaldıb əzir. Zamansa insanları. Yüz Arsifin zindana düşdüyü bu 8-9 ildə Züleyxa xanım düz 20 il qocalı. Öz günahıdır. Həm Yüz Arsifi zindana attırdı, həm də özünə bu qədər əzab verdi. Dözə bilmirəm. Sinuhəni çağırın. Hmm.
Əl çək məndən. Siz ifraçılıq eləyirsiniz, cənab. Xəstəliyiniz və baş ağrılarınız elə bu şərabdandır. Mənə rahatlıq verən elə təkcə bu şərabdır. Əgər bu sərxoşluq olmazsa, ağrı məni öldürər. Misirin hökümdarına salamlar olsun. Zəhmət olmasa biraz su gətirin ki, cənab dərmanını içsin. Sən mənim xəstəliyimi tapmaq üçün araşdırma aparırsan, yoxsa dərdimi bilirsən, amma demirsən, hə? Dərdiniz ifrat dərəcədə şərab içməyinizdədir. Bunu mən əvvəllər də demişəm, xanım. Amma Misirin hökümdarı bu həqir bəndənin tövsiyələrinə əhəmiyyət vermir. Mən şərabın mənim üçün dərman olduğunu yaxşı bilirəm. Təkcə şərab məni sakitləşdirə bilir. Müvəqqəti sakitlik, eyni zamanda daimi və öldürücü zəhər. Niyə boş-boş danışırsan? Sən mənim baş ağrımı saxalda bilərsən, ya yox? Cənab, əgər şərabı tərgizməsəz, onda mən məcbur olacağam ki, kəllə qapağını qaldırıb, beyninizin damarını sıxan xırda qurdları təmizləyəm. Mənim beynimi yeyib əziyyət verən qurdlar, hamunun məbədinin kahinləridir. Onlar əncam çəkməsəm, sağalmayacağam. Yax, yax, mən heç vaxt beynimi sizin əlinizə verə bilmərəm. Çünki beynimin cərrah əməliyyatından sonra yaşama ehtimalı çox azdır. Onda şərabı bir dəfəli yatın. Atmaq yox, biraz azalda bilərəm. Bu nədir? İnarsa deyin, biraz xalis, yaxşı şərabdan hazırlasın. Mən öz tanrımı təhlükədən agah eləyirəm. Özünüzdən müğayət olun. Yəni ömrünün sonu az qalıb. Hamun Hotep.
Neyinirsən Yuzarsif? Bütün ömrü boyu görməli işi görür. Yuzarsif üçün gül yetiştirmeyle insan yetiştirmeyin farkı yoktu. Çıxın. Hamı çıxsın. Eşitmədir. Dedim, hamı çıxsın. Yox. Sən qal. Sənin işin var.
Hökmranlıq və səltənət günəşin doğması və qürub etməsinə bənzəyir. Bugün üçüncü Amunhatepin günəşi qürub elədi. Sabah dördüncü Amunhatepin günəşi doğacaq. Bugün üçüncü Amunhatepi mumyalayacaqlar. Sabahsa dördüncü Amunhatepin tac qoyma mərasimidir.